Yasamalda evdən oğurluq edən şəxs saxlanılıb. Rayon polis idarəsinin əməliyyatçıları Xatirə Hüseynovanın evindən 3000 manat dəyərində qızı zinət əşyaları oğurlamaqda şübhəli bilinən 40 yaşlı Anar Mirzəyevi saxlayıblar. Ətrafında aparılan araşdırmalar zamanı onun daha bir neçə oğurluqda iştirak etdiyi üzə çıxıb. İstintaq materiallarında Anar Mirzəyevin Bakı sakinləri Siyavuş Mehdiyev və İldırım Əsədovun evlərini qarət etməsi göstərilsə də, saxlanılan şəxsin özü daha çox mənzildən oğurluq etdiyini bildirib. Ayet evi olurdu orada bir bina evleri, ne bileyim. Ayetini gördüm, ışık yoktu. Girirdim 5'te eve doğma, sırdım böyle. Ne hele girmiş hemen hele ayetini balazı incir bari. Ne bileyim 100 ma, 300 ma. Əvvəllər 2 dəfə məhkumluq həyatı yaşayan və həbsdən 10 il əvvəl çıxdığını bildirən Mirzəyev oğurluq yolu ilə əldə etdiyi pulları kafelərdə və restoranlarda yeyib içməyə xərclədiyini deyib. Faktla bağlı Yasamal rayon polis idarəsində başlanan cinayət işi üzrə araşdırmalar davam etdirilir.